Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun Hərbi Siyasi Araşdırmalar Mərkəzinin aparıcısı eksperti Mikhail Aleksandrov ölkəmizin ünvanına fitnəkar bəyanatla çıxış edib. Musavat.com xəbər verir ki, Aleksandrov azərbaycanlı ekologların Laçın-Xankəndi yolunda davam edən aksiyasını şərh edərkən Bakıya raket zərbələri indirməyə çağırıb. Onun sözlərinə görə Azərbaycan mövcud vəziyyətdən, yəni güya Rusiyanın Ukraynada apardığı işğalçılıq müharibəsindən istifadə edərək Laçın dəhlizinin statusunu dəyişməyə, onu öz nəzarətinə götürməyə çalışır. Buna cavab olaraq da o hesab edir ki, Bakının neft sənayesinə və enerji infrastrukturuna raket zərbələri indirilməlidir. Biz onların neft sənayesini bombalasaq, onlar qərbə neft sata bilməyəcəklər. Bu da neftin qiymətini xeyli artıracaq, deyə o sarsaqlayıb. Ən heyrətamiz məqam odur ki, Rusiyanın aparıcı elmi mərkəzindən birinin analitiki bunu hansısa sosial şəbəkədə yox, birbaşa Rusiya İctimai Televiziyasının efirində bəyan edib. Nəyə görə? Ona görə ki, Azərbaycan sadəcə öz ərazisi üzərində suverenliyini tam bərpa etmək, Qarabağda sərvətlərimizin qanunsuz istismarına son qoymaq istəyir. Haqqın az xəbər verir ki, Ukraynalı siyasi şərhçi və jurnalist Deniz Kazanski özünün YouTube kanalında Aleksandrovun çıxışını Rusiyanın öz qonşularına qarşı nifrət və təcavüzə əsaslanan siyasətinin növbəti təzahürü kimi qiymətləndirib.